Salam, hər vaxtınız xeyir. Bu gün sizləri artıq özümün də neçə müddətdir istifadə edib effektini gördüyüm Lavesi şirkətinin bir neçə məhsulu ilə tanış etmək istəyirəm. İlk öncə üz təmizləmə gelindən başlamaq istəyirəm. Bu gelin əsas xüsusiyyəti üz dərisini kir, yağ, makiyaj qalıqlarından çox gözəl şəkildə təmizləməsidir. Məsamələri açır, balanslı dərini qoruyur. Daha sonra sizə Lavesi şirkətinin nəmləndiricisi haqqında məlumat vermək istəyirəm. Nəmləndiricisinin ən gözəl xüsusiyyəti budur ki, çox gözəl teksturası var. Üzdə qətiyyən yağlılıq effekti yaratmır, cildin nəm səviyyəsini artırır, uzun müddət saxlayır və tərkibi də çox zəngindir. Provitamin B5, aloe vera və digər bitki ekstraktları ilə zəngindir. Daha sonra sizə bəyazladıcı krem haqqında məlumat vermək istəyirəm. Dəri tonunu açır, qaralmaları, piqmentasiyanı azaldır, doğum sonrası və yaxud da normalda elə olan bütün o rəng piqmentasiyasını aradan götürür. Videoda da görəcəksiniz. Anında həmin o tonu açır.